Tanınmış siyasetçi isə Qəmbərin oğlu İlkin Qəmbər Twitter paylaşım ictimaiyyətdə ciddi müzakirələrə səbəb oldu. İlkin Qəmbər Qondarma erməni soyqırımının ildönümü ilə bağlı paylaşım edib. Bugün erməni soyqırımının anım günüdür, bir də heç vaxt deyə İlkin Qəmbər paylaşımında qeyd edib. Qəmbərin paylaşımı sosial şəbəkələrdə sərt tənqid olunub, daha sonra o Twitterdəki hesabını yalnız dostlara açıq edib. Məsələ ilə bağlı isə Qəmbərin mövqeyini öyrənmək istəsək də zənglərimizə cavab verməyib. Qeyd edək ki, hazırda Kanadada yaşayan İlkin Qəmbər Ermənistan Krallığı Qədim Roma ilə Parfi arasında sənədli filminin də müəlliflərindən biridir.